Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimov dünən Bakı vaxtı ilə 22:45-də Amerika Birləşmiş Ştatlarında müalicə aldığı xəstəxanada ağciyər xərçəngindən vəfat edib. Nazirin oğlu Arif Rəhimov atası ilə bağlı sosial şəbəkədə paylaşım edərək bu sözləri yazıb. Stat, o uzun müddətdir ki, ağır xəstəlikdən əziyyət çəksə də həyatının son anına qədər vətənini, dövlətini düşünürdü. Atam çox xoşbəxt idi ki, sağlığında Ali Baş Komandanın rəhbərliyi ilə Azərbaycan ordusunun Qarabağı azad etməsinin şahidi oldu. Azad Rəhimov tək nazir deyil idi, o həm də ictimai xadim idi, hər zaman vətən üçün çalışırdı. Daha sonra Arif Rəhimov dəfin mərasiminə gəlmək istəyən insanlara səslənərək pandemiya səbəbindən anlayış göstərərək dəfin mərasiminə gəlməməklərini xahiş edib. Rəhimov ailələrinin bu çətin anında onlara dəstək olduğu üçün prezidentə, vitse-prezidentə və ictimaiyyətə təşəkkür etdi. Türkiyə Şuşada konsulluq açacaq. Bu barədə məlumatı Türkiyənin Azərbaycandakı sabiq səfiri Hulusi Kılıç verib. Onun sözlərinə görə bu istiqamətdə müsbət qərar artıq qəbul edilib. Bugün bir qrup rusiyalı deputat və ekspertlər işğaldan azad edilmiş ərazilərimizə səfər ediblər. Onlar Ağdamda Qarabağ xanlarının türbələrinin də yerləşdiyi imarət qəbirstanlığını ziyarət ediblər. Daha sonra onlar Xurşudbanun Atabanın qəbrini ziyarət ediblər. Nümayəndə heyətinin tərkibində Rusiya Dövlət Dumasının Vahid Rusiya partiyasından olan deputatı Oleg Valinçuk, Rusiyanın Liberal Demokrat partiyasının Dövlət Dumasındakı fraksiyası rəhbərinin müşaviri Sergey Voronin, Liberal Demokrat partiyasının deputatı Sergey Kalaşnikov, Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karaçenko, jurnalist DNTV-nin aparıcısı Denis Kaptar, Siyasi Araşdırmalar İnstitutunun direktoru Sergey Marakov olub. Bugün Xəzər dənizində 2 dəfə zəlzələ qeydə alınıb. Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən verilən məlumata görə, birinci yeraltı təkanlar yerli vaxtla saat 4:20-də qeydə alınıb. Zəlzələ ocağı 47 kilometr dərinlikdə olub. İkinci zəlzələ isə yerli vaxtla saat 10:32-də qeydə alınıb. Yeraltı təkanın maqnitudası 3.1, dərinliyi isə 62 kilometr olub. Tacikistanla Qırğızstan arasında 2 günlük davam etmiş münaqişə atəşkəs rejimi ilə yekunlaşdı. Lakin buna baxmayaraq, bugün səhər saatlarında Qırğızstanın sərhəd xidməti Tacikistanın sərhəddə hərbi texnika cəmləşdirdiyi barədə xəbər verib. Qırğız tərəfi toqquşmalar nəticəsində həlak olmuş şəxslərlə bağlı may ayının 1-də və 2-sində ümummilli matəm elan edib. Qırğızstan tərəfi toqquşmalarda 31 nəfərin öldüyünü, 200-ə yaxın yaralının olduğunu bildirib. Sərhədə yaxın kəndlərdən 3000-dən çox sakin evakuasiya edilib. Tacikistan tərəfi isə toqquşmalarda 8 nəfərin öldüyü barədə məlumat yayıb. Sosial şəbəkələrdə yayılan görüntülər əsasən Tacikistan ordusu Qırğızstan ordusunun hərbi texnika kolonuna zərbə endirib. Bu zaman azı 1 BTR-70 və 1 tank sıradan çıxıb. Məlumata görə 2 qırğız zabiti də girov götürülüb. Və son daha vaxtda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə may ayının 2-sində Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə yağış yağacaq. Gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal küləyi gündüz ara bir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 11-15 dərəcə, gündüz 17-19 dərəcə isti olacaq. Bakıda gecə 12-14, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə təşkil edəcək, nisbi rütubət 75-85% olacaq. Abşeron yarımadasında iqlim normasına yaxın temperatur rejimi meteoroloji amillərin zəif və mülayim tərəddüdü metodisası insanlar üçün əsasən ərverişli olsa da, rütubətli hava şəraiti bəzi insanlarda narahatlıq yaradacaq. Rayonlarda da şimşək çaxacağı gözlənilir, ara bir yağış yağacaq. Ayrı-ayrı yerlərdə intensiv olacaq. Əsasən şimal və qərb rayonlarında dolu düşəcəyi, yüksək dalğa ərazilərdə isə qar yağacağı ehtimalı var. Səhər saatlarında duman olacaq. Havanın temperaturu gecə 10-15 dərəcə, gündüz 20-25 dərəcə isti olacaq. Dağlarda isə gecə 3-8, gündüz 9-14 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.